Ünvanlı sosial yardımla bağlı müraciət edən vətəndaşların üzləşdiyi problemlər demək olar ki, eynidir. Onlar da təbii ki, problemdən xilas olmaq üçün alternativ yollar axtarırlar. Artıq bu problemlərin də həlli tapılıb. Biz bu uşaqla əlaqəli sosial yardım almaq üçün qızım müraciət eləmişdi. Sosial fonda müraciət eləmişdi. Amma sənətlər çox istəmişlər. Bu da fikrindən vaz keçdi. Eyni problemlə üzləşən yalnız Validə xanım deyil. Onun kimi bir çox şəxs ünvanlı sosial yardım almaqda çətinlik çəkir. Belə olduğu halda onlar işlərinin daha rahat həll olunması üçün əlverişli yollar axtarırlar. Çox müraciət eləmişik. Qohum əqrəbədə də olubdu, müraciət eləyənlər olubdu. Gedirlər, məsələ görürsən ki, geri qayıdırlar, alınmır. Sənədləri necə eləmək lazımdır, nə tər eləmək lazımdır. Düzgün istiqamətləndirmirlər. Onu bilmirik, indi biz hara müraciət eləyək, necə eləyək ki, bizə yol göstərsinlər, düzgün istiqamət versinlər. Artıq bu kimi problemlərlə üzləşən vətəndaşların çətinliyi qalmayacaq. Belə ki, yeni yaradılacaq DOST agentliyi Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən vətəndaşlara əhaliyə təklif olunan xidmətlərin böyük spektrini özündə cəmləşdirəcək. İlkin mərhələdə dekabrda Bakının rayonlarının birində pilot layihə kimi fəaliyyətə başlayacaq. Bu qurum gələn ildən ölkənin bir çox bölgəsində əhaliyə xidmət göstərəcək. İstər əmək, istər məşğulluq, istər pensiya, əlillik, sosial sığorta və bu sahədə bununla bağlı digər müvafiq sahələrdə göstərəcək xidmətlər bir pəncərə prinsipi əsasında vahid mərkəzdən operativ şəkildə, şəffaf şəkildə vətəndaş məmnunluğuna nail olmaq hədəfi qarşıya qoyularaq həyata keçiriləcək. Ümid edirik ki, DOST agentliyi qarşıya qoyulan hədəflərə çatmaq üçün vətəndaşlara yardım edəcək. Bununla da bu qurum az təminatlı ailələr, ünvanlı sosial yardım almaq üçün müraciət edənlər, pensiyaçılar, işsiz və iş axtaranların dostuna çevriləcək. Ümumilikdə 126 xidmət üzrə fəaliyyət göstərəcək agentliyi də könüllülər də çalışacaq. Ramiz İdrisoğlu, Elvin Paşazadə, Sərxan Daşdəmirov, Carçı.